Bugün Amerika'nın Chicago şehrinde yaşayan Azerbaycanlılar nümayişe çıkmışlar. Məqsəd Azerbaycan ordusunun zabitlerini, əskerlerini müdafiə etmək, onlara dəstək olmaqdır. Alqışlayırıq onları, apardıqları qəhrəman mübarizəyə görə. Bugün biz Azerbaycan küsələrinə, Bakıda, Azerbaycanın rayonlarında küsələrə çıxan minlərlə Azerbaycan gəncini alqışlayırıq. Vətən uğrunda döyüşməyə, yaralanmağa, həlak olmağa hazır olan Azerbaycan gənclərini alqışlayırıq. Mən Qarabağ müharibəsi veteranı, keçmiş polis zabiti kimi bunu deyə bilərəm ki, Azerbaycan xalqı öz torpağı uğrunda daim mübarizəyə hazırdır. Lakin bugünkü hərəkətlər, yaxında olan hərəkətlər demək olar ki, bütün dünyaya Azerbaycan xalqının bəsdir daha. Mənası olmayan danışıqların aparılması bəsdir. 30 ildir biz danışıq aparırıq. Dünyada belə danışıq müddəti olmayıb. Biz istəyirdik ki, bunu sülh yolla həll edək. Lakin bugün bizim rəhbərimiz də qeyd edir ki, sülh yolu artıq mümkün deyil. Bu erməni qəsbkarlarının hansı ki, tarix boyu gözləri digər ölkələrin torpaqlarına dikilib, onların qarşısını almaq üçün biz doğrudan da artıq müharibəyə girişməliyik. Artıq yol yoxdur. Mən şəhid analarına, şəhid atalarına, şəhid valideynlərinə, qardaşlarına, bacılarına Allah rəhmət eləsin deyirəm yaxınlarını itirməklərinə görə. Biz Azərbaycanlılar dünyanın hansısa ölkəsində olmasından asılı olmayaraq səfərbərlik başlayan kimi və müharibə başlayan kimi öz doğma yerimizə qayıtmaq, müharibəyə sarılmaq istəyirik. İstəyirik ki, hansısa sahələr üzrə biz də ixtisaslaşaq, yəni qısa müddətdə 5 gün, 10 gün müddətində hərbi mütəxəssis kimi biz də döyüşə girək. Siz bilirsiniz ki, müharibə dövründə hərbi mütəxəssis hazırlanmaq üçün heç böyük müddət lazım olmurdu. Bir həftə, 10 günə snayperlər hazırlanırdı, qrantamətçiklər hazırlanırdı, mina düzənlər hazırlanırdı. Biz ayağa qalmalıyıq. Artıq bizim ayrı yolumuz yoxdur. Eşq olsun Azərbaycan vətəndaşına, eşq olsun xüsusilə Azərbaycan gəncliyinə. Minlərlə gənclər heç bir təbliğat olmadan, heç bir təşkilatçılıq olmadan Azərbaycan küsələrinə axışdılar, toplandılar bir yerə, heç bir mikrofon olmadı. Bu onu göstərdi ki, xalq içində öz-özünə dedi, bəsdir daha, vətənin müdafiəsinə qalmaq lazımdır. Eşq olsun Azərbaycanına, eşq olsun Azərbaycan xalqına. Sağ olun. Biz xaricdə olsaq da həmişə vətənləni, bugünkü gün bizi çox məyus edib, şəhidlərimizin qanı yerdə qalmamalıdır. İndi erməni səfirliyinə də getdik, öz sözlərimizi dedik və Ali Komandandan, Cənab Prezidentdən əmr gözləyirik. Harada olsaq da öz xidmətimizi yerinə yetirəcək. Qarabağ bizimdir. Bizim olub, bizim olmalıdır. Mən özüm idmançıyam. Bütün idmançı dostlarım adından da biz həmişə hazırıq. Dediyim kimi qeyd edirəm ki, istəyirəm Qarabağı geri götürək və orada öz yarışlarımızı keçirdək, turnirlərimizi keçirdək, dünya rekordları vuraq və yaşasın Azərbaycan. Bugün bu yığışmağımızın səbəbi şəhidlərimizin xatirəsinə, alınmış torpaqlarımıza görə tezliklə biz bu əzabdan qutaraq, tezliklə torpaqlarımızı geri qaytaraq, şəhidlərimizin ruhuna baş əyirik. Allah rəhmət eləsin, hər bir ana ilə mən də bunu yaşayıram. Vallahi ki, Allah bizi bu bəladan qorusun.
Bircə bu Qarabağ, Kəlbəcər, hamısı vurulsaydı, bu millet heç olmasa rahat nəfəs alardı. Ən böyük arzum ki, bu dünyadan əl uzanıqlı köçməyim. Bilim ki, torpağımız geri alındı. Şəhidlərimizin ruhu şad olsun. Heyif o cür oğlanlarımızdan. Kaş ki, ən böyük arzum olardı, vətən uğrunda şəhid olun. Allah rəhmət eləsin. Analar, sizə baş verirəm ki, elə oğullar dünyaya getirmişsiniz. Allah yardımcımız olsun. Allah bu millətə lənət eləsin. Lənət eləsin. Çox sağ olun. Bugün biz buraya yığışmaqda məqsəd, yəni Chicago şəhərinin mərkəzinə yığışmaqda məqsəd, erməni aqressiyasına qarşı ordumuza dəstək olmaqdır. Bizim məqsədimiz o idi ki, biz burada hamıya bildirək ki, erməni aqressiyası bütün dünyaya məlumdur. Azərbaycanda bizim ordunun yəni yaxşı vuruşması bizi də ruhlandırdı. Biz də onlara dəstək olaraq bura yığışdıq və Ermənistana etirazımızı bildirdik. Var olsun Azərbaycan əskərləri. Demək, Azərbaycan, belə bir şuar da işlətmək istəyirəm ki, Azərbaycan ayıqdır, ordusuna dayaqdır. Yəni, biz ordumuzun arxasında gənclər, yaşlılar, qadınlar, uşaqlar hamısı durmuşuq. Lazım gələrsə, biz buradan da, Amerikadan da gəlib vətənimiz uğrunda vuruşmağa hazırıq. Var olsun Azərbaycan ordusu. Mən bir şey bildirmək istəyirəm ki, bizim bəzi ordularımızın içərisində bəzi satqınlar var ki, Azərbaycan prezidenti onu nəzərə almalıdır. Sadıqov kimi adamlar bizim Azərbaycan ordusunun içərisində ola bilməz. Hansı ki, bir qardaşı Ermənistana xidmət edir, bir qardaşı Azərbaycana. Onların verdiyi məlumata görə bizim ordunun əskərləri, boş səhraları bombalayır, vurur. Onlar ki, isə bizim generalı dəqiq 32 kilometrdən dəqiq vura bilirlər. Bunu prezident nəzərə almalıdır. Ordunun içərisində təmizlik etməlidir. Təmizlik olmasa, informasiyalarımız bizim düşmənə verilir. Mən bunu demək istəyirəm, Azərbaycan xalqına, Azərbaycan ordusuna mən öz təşəkkürümü bildirirəm, öz xidmətimi də bildirmək istəyirəm ki, mən istənilən vaxt çağırılansa gələ bilərəm. Gəlib öz vətənim uğrunda vuruşa bilərəm. Ona görə mən sizin hamınıza təşəkkür edirəm. Bunları gəldiniz, çəkdiniz. Bunu indi bizim yəqin ki, xalqa görəcəklər. Xalq bilsin ki, və ordumuz bilsin ki, xalq ordunun arxasındadır. Bu yaxınlarda Azərbaycanda olan bu hadisələr onu göstərdi. Sağ olun. I'm here to support Azerbaijan's cause generally, and I'm here to speak against some of the all of the one-sided comments coming from Sanders and Congress. I don't think there's any hard evidence that Azerbaijan started this flare-up in violence, and I believe that Azerbaijan's morally on the right side of this conflict. I don't think that Armenia has a historical claim to Nagorno-Karabakh. I've done a little research. And they claim that they suffered some discrimination, but I think they're exaggerating. In whatever discrimination they suffered, it wasn't worth starting a genocide and starting an entire war and killing thousands of people. Stop killing children! Stop killing children! Karabakh is Azerbaijan! Deməli, bu günləri Amerikanın Chicago şəhərində yaşayan azərbaycanlılar Azərbaycanın haqq səsinə səs qoşmaq üçün, Azərbaycanın haqq səsinin hər yerdə eşidilməsi üçün burada həmrəy şəklində bütün insanlar toplanmışdır.
və eyni zamanda tək Amerikanın bir yerində deyil, eləcə də Ermənistan səfirliyi qarşısında Azərbaycana qarşı edilmiş deməli bu təcavüzkarlığa qarşı insanlar öz səslərini çıxarmışlar və bu bilinir insanlara agah olsun ki, bugünkü gündə ermənilər həyasızcasına tək Azərbaycanın Qarabağ hissəsi deyil, eyni zamanda dövlət sərhədinə hücum eləmişdilər. Dövlət sərhədində bizim deməli başda general olmaqla neçə hal-hazırda 12 şəhidimiz olmuşdur. Yəni bugünkü gündə Azərbaycan xalqı ilə deməli Azərbaycan xalqının sıravidən tutmuş prezidentə qədər hər bir kəs həmrəy şəkildə Azərbaycanın torpaqlarının qorunmasına deməli həm qadirdir, həm də öz mübariz səsini çıxarmağa hər zaman hazırdır. Ya belə görünür ki, bugünkü gündə bütün insanlar həmrəydir və mən inanıram ki, bizim xalqımız tez bir zamanda öz torpaqlarımızı tam azad olması yəni olması ilə öz mübarizəsini davam etdirib bütün arzularına çatdıracaq. Qarabağ bizimdir. Demək olar ki, mən bir dənə ona sevinirəm ki, yeganə bir millətik ki, bizdə sıravidən tutmuş, bizim belə ali vəzifədə, yəni prezidentimizə qədər insanlar hamısı bir yerdədir. Hamısı Azərbaycanın ərazisi uğrunda öz mübarizəsini davam etdirir. Sağ olun. İlk öncə hər birinizi salamlayırıq. Mənim adım Fərid Məmmədovdur. Mən burada Azərbaycan cəmiyyətinin Azərbaycan diasporası ilə məşğulam. Və ilk öncə hər birimizə təşəkkür edirəm. Bütün soydaşlarımıza, Azərbaycanlara təşəkkür edirəm ki, bu günləri Qarabağ aksiyasında, Qarabağa dəstək aksiyasında iştirak elədilər və öz şüarlarını, öz arzularını, öz istəklərini bildirdilər. Biz Qarabağda aqressiya, erməni aqressiyasının dayandırılmasını istəyirik. Biz ermənilərə müharibənin dayandırılmasını deyirik və bizim insanlarımızı, uşaqlarımızın öldürülməsinin qarşısındayıq. Bildirmək istəyirik ki, Qarabağ Azərbaycanındır, Qarabağ Azərbaycanın ayrılmaz bir hissəsidir və biz bunu həm Amerikada yerləşən bütün kongresmenlərimizə və senatorlarımızdan başqa həm də dinç sakinlərimizə, insanlarımıza çatdırıb bildirmişik və bunu da davam edəcək. Bir daha qeyd edirəm, Qarabağ Azərbaycanındır və hər zamanda Azərbaycanın hissəsi olacaq. Biz erməni aqressiyasının qarşısındayıq. Təşəkkür edirəm hər birinizə, sağ olun.